Birində 2, digərində 3, başqa birində isə qiymətlər 4000 manat artıb. Azərbaycanda bəzi özəl məktəblərdə təhsil haqları bahalaşıb. Bununla da illik ən ucuz təhsil haqqı 5500 manat, ən bahalı təhsil haqqı isə 16500 manat olub. Yeni tədris ilinin başlanmasına bir ay yarım qalsa da özəl məktəblərdə şagird qəbulu prosesi başlayıb. Təhsil ekspertlərinin sözlərinə görə, özəl təhsil müəssisələrində tədris dilinə, məktəbin yerləşdiyi əraziyə, nəqliyyat xərclərinə, dərs vəsaitlərinə, qidalanma, məşğələlər, müəllimin yerli və ya xarici olmasına və təhsil pilləsinə görə qiymətlər dəyişir. Universitetlə müqayisədə belə bir tendensiya var ki, universitet belədir ki, sən bal toplamısan, 11 ləzzət çəkmisən, hazırlaşmısan, universitet ödənişinin neçə olmağından asılı olmaraq məcbursan ki, universitetə təhsil alsan və oradakı ödənişləri bir növ özünü uyğunlaşdırasan. Burada birincisi bazar mühitidir. Məsələn üçün biz görürük ki, kurslarda ödəniş qalxanda hamısında eyni vaxtda qalxır və təxminən eyni civarda qalxır. Burada markanın tanınmasıdır. Məsələn, özəl təhsil müəssisəsi markasını tanıdıb, artıq belə deyək, reklam, PR bunun yaxşı tərəfdən işləyib. Ən əsas amil isə keyfiyyət amilidir. Dünya bazarında baş verən qiymət dəyişikliyi də özəl orta məktəblərin xərclərinə müəyyən qədər təsir edir. Özəl təhsil müəssisəsi deyir ki, məsələn, mən texnikanı bu qiymətə alıram, ləvazimatlar bu qiymətədir, mənim şəraitim yüksək səviyyədədir, mən müəllimə bu qədər ödəniş verirəm və bu ödənişlə təklif edirəm. Burada həm də dərslərin keyfiyyətindədir. Məsələn, biz görürük ki, dərslər xarici dildə keçirilir, tələbələrə, yəni məktəblərə, şagirdlərə belə deyək, yanaşma tam fərqli cür olur, öyrətmək tam fərqli cür olur. Yəni bütün bunlar da istər-istəməz qiymətə təsir edir. Rəsmi rəqəmlərə əsasən Azərbaycanda 34 özəl məktəb fəaliyyət göstərir. Bunlardan 13 özəl təhsil müəssisəsi illik təhsil haqlarını artırıb. Nərmin Məmməd Həsənli, Əli Cəfərov, Vüsal Cəfərov, Xəzər Xəbər.